Amerika'nın Los Angeles, Belçika'nın Brüssel şəhərlərində ermənilərin Azərbaycanlıları vəhşicəsinə döyməsindən sonra dünyanın hər yerində Azərbaycanlı-erməni münasibətləri son dərəcə gərginləşib. Azərbaycanlılar təbii olaraq bu haqsızlıqdan və erməni vandalizmindən qəzəbləniblər. Nəticədə dünyanın müxtəlif şəhərlərində küçə döyüşləri, əlbəyaxa toqquşmalar baş verib. Moskvada isə vəziyyət daha gərgindir. Belə ki, bu şəhərdə Azərbaycanlıların sayı çoxdur və ermənilərin üstün gəlməsi mümkün deyil. Musavat.com redaksiyasına çoxsaylı videolar daxil olub. Həmin videolarda Azərbaycanlı gənclər müəyyənləşdirdikləri erməni icmalarının lider və fəal üzvlərini döyürlər. Qeyd edək ki, indiyə qədər Dağlıq Qarabağ və ətraf bölgələrdə illərlə döyüşlərin getməsinə baxmayaraq, konflikt Güney Qafqazdan kənara çıxmamışdı. Tovuz rayonunun ermənilər tərəfindən xainca bombalanmasından sonra vəziyyət dəyişib və dünyanın harasında yaşamasından asılı olmayaraq, azərbaycanlılar bu haqsızlığa qarşı etiraz sürməyə başlayıblar. Musavat.com qeyd edir ki, ermənilərlə münaqişə ancaq indi ümumilli dava statusuna yüksəlib. Hətta Rusiyada fəaliyyət göstərən 20 yaşlı biznesmenlər də erməni həmkarları ilə bütün münasibətləri kəsiblər. İlk olaraq bu addımı Tovuz doğumlu Rusiya prezidentinin dostu Professor İlham Rəhmov atıb. O və onun Azərbaycan doğumlu şərikləri məşhur Fustit bazarından erməniləri qovublar. Onların ardınca daha bir milyarder Araz Ağalarov analoji addım atıb. İndi də məlumdur ki, Rusiyada, o cümlədən Ukraynada yaşayan azərbaycanlılar ayağa qalxıb, erməni fəallarını, icma rəhbərlərini cəzalandırırlar. Artıq demək mümkündür ki, Los Angelesin və Brüsselin cavabı verilib. Rusiyada yaşayan həmvətənlərimizdən xahişimiz budur ki, proses zamanı söyüş söyməsinlər, mümkün qədər zorakılıqdan çəkinsinlər. Video çəkərkən isə etikadan kənar ifadələr işlətməsinlər. Məğrur Salmanov, Musavat TV. Скажи все азербайджанцы, извиняйте, все азербайджанцы. За что бьёте? Какой брат? Извиняйте, все азербайджанцы.